hökumətin keçən il hesabat iclasında mən yenə də cənab baş nazirə müraciət etdim. Dedim ki, Azərbaycanın daxili bazarında müəyyən problemlər var. Haqlı rəqabət yoxdur, haqsız rəqabət kifayət qədərdir. İnsanlar xaricdən mal gətirəndə müəyyən problemlərlə üzləşirlər və s. Ona görə də mən sizdən xahiş edirəm ki, rəqabət məcəlləsini Milli Məclisdə hazırlayıb təqdim edəsiniz. Çox sağ olsun, mən ona minnətdarlığımı altı bildirmişəm bunun əlaqədar olaraq. Bu məcəllə hazırlanıb. Məcəllənin bir necə deyirlər, nüsxəsi də məndədir, buradadır. Oxumuşam onu. Çox yaxşı məcəllədir, yaxşı qanundur. Bu məcəllənin qəbul edilməsi insarçılığın, mən deyərdim ki, aradan qaldırmasına kifayət qədər kömək edəcək. Çünki orada xüsusi bir rəqabət orqanı yaradılacaq. Biz istəyirik ki, o orqan birbaşa cənab prezidentə tabi olsun. Yəni ona bütün məlumatları versin. Çünki bazarda bu insarçılığı aradan qaldırmaq elə insanlarla, elə vəzifəli şəxslərlə bağlıdır ki, bir qədər problemlidir.